Report İnformasiya Agentliyinin əməkdaşı Şəfiqə Nazim qızıya kəskin leykoz diaqnozu qoyulub. 2 həftə ərzində təcili ili nəqli əməliyyat olmalıdır. Növbəti sujetimiz məhz bu barədədir. Balamı özüm böyütmək istəyirəm. Şəfiqənin 28 yaşı var və yenicə ana olub. Ömrünün bahar çağında düz 5 il övlad həsrəti ilə yanıb tutuşan həmkarımız muradına çatmağa bir neçə həftə qalmış amansız xəstəliklə döyüşə çıxacağını öyrənib. Həmin vaxtı həkim məni yönləndirdi ki, sən təcili qan institutunda getməlisən. Qan institutunda diaqnozum qoyuldu. Bu xəstəliyi bilən təcili uşağı götürülməsi, həkimlər konsultasiya keçirirlər, uşağı götürülməsində qərarına gəliblər. 2 gün sonra təcili əməliyyat olmuşam. Yüksək həyat risklə həm övladım, həm də özüm yüksək həyat risklə dünyaya gətirmişəm. Şəfiqə öz övladına Türkiyədəki müayinə və ilkin müalicə prosesi müvəqqəti yekunlaşdıqdan sonra qovuşa bilib. Körpəsi ilə daha uzun zaman keçirmək üçünsə ona gücdə olmaq və ilik nəqli əməliyyatına maddi mənəvi hazır olmaq lazımdır. Bacı qardaşlarımdan nümunələr götürüldü. Şükür Allaha ki, qardaşım da onu uyğun gəlib iliyimlə. Oktyabrın əvvəli əməliyyat olmalıyam. Artıq müalicə prosesini də yekunlaşdırmışam. Yəni, nəql prosesi həyata keçirməlidir. Bunun üçün də 50 min dollardan çox pul lazımdır. Övladını özü böyütmək istəyən jurnalistdən mənəvi dəstəyimizi əsirgəmir və həyat mübarizəsində möhkəm olmağı diləyirik. İnanırıq ki, övladını elə özü böyüdəcək. Xəyali Əziz, Namiq Ağayev, İTV Xəbər.